Salam, hər birinizi xoş gördük. Dünyanın gözü qüdrətli Azərbaycanın üzərində olduğu bir müddətdə COP29 kimi nəhəng layihənin həyata keçiriləcəyi ərəfədə Azərbaycan öhdəsinə 1 sentyabr Milli Məclis seçkiləri kimi önəmli missiyanı götürüb həyata keçirir. Təbii ki, belə bir vaxtda ölkəmizi gözü götürməyən, Prezident İlham Əliyevin siyasətinə ləkə yaxmağa çalışan, hər vəclə seçki aktivliyini, şəffaflığını gözdən salmaq niyyətində olanlar da az deyil. Məlumdur ki, ölkəmizdə xaricdən idarə olunan bir ovuc dəstə var, hansı ki, bu şəxslər nə bir elm, nə bir savad, nə də bir mədəniyyət sahibi deyirlər. Məqsədləri nəyin bahasına olur olsun, bütün insani dəyərlərin üzərindən xətt çəkib öz çirkin niyyətlərini həyata keçirməkdir. Yəqin ki, xatırlayırsınız, ölkəmizdə xaricdən maliyyələşən qaçaqmalçılıqla xarici təşkilatların verdiyi qrantlar hesabına təxribatla məşğul olan neçə-neçə şəxs həbs edildi. Amma onların yolunu davam etdirmək istəyənlər də tapılıb. Hər yağışdan sonra göbələk kimi peyda olan bu şəxslərin nə bir həyat amalı, nə bir hədəfi, nə bir idealı, nə də bir dəyəri yoxdur. Onların iki Allahı var. Avropa Evrosu, ABŞ dolları. Ən pisi də budur ki, bizdə sosial şəbəkə linçlə məşğuldur. Diplomlu, diplomsuz, savadlı, savadsız meydan sulamaq. Haqqı kreditlə bir Androidə, aylığı da cüzi bir məbləğə başa gələn internet. Dönüb olub əllərində avtomat Kalaşnikov, Stechkin tapançası, Qrad qurğusu, Troll şəbəkəsinin timsalında Katyusha. Amma ancaq və lakin bunlara stop demək olar. Mümkündür, hətta vacibdir. Çünki ölkəmizdə seçki prosesini bacardıqca gözdən salmağa çalışır, seçki aktivliyinə süni əngəllər törətməyə cəhd edirlər. Bu yol verilməzdir. Müstəqil, azad və bütöv Azərbaycanımızda cəmiyyətimizin inkişafı baxımından seçkidə iştirak labüddür. Həm də bu dəfəki seçki bütöv Azərbaycanda keçiriləcək. Qarabağda və Şərqi Zəngəzurdan olan seçkilərin bir neçəsi ilə həmsöhbət olarkən onların həyəcanını və sevincini gözlərindən oxumamaq mümkün deyildi. Belə bir anda bu pis niyyət adamların ağzının payını vermək lazımdır. Susmaq qızıldır metodikası burada işləməməlidir. Bir dəstə Android telefonunu əlinə alıb özünü bloger kimi təqdim edən savadsız, cılız, təhsilsiz, hayküsü, qara güruhçu, başı pozuq adamlardan çəkinmək lazım deyil. Mən bir jurnalist olaraq, ilk başda elə bir seçici olaraq mənim ölkəmdə seçki aktivliyini gözdən salmağa çalışanlara qarşı savaşmağa hazıram. Son günlər sosial şəbəkələrdə qabağıma heç də xoş olmayan hadisələr çıxır. Özünü kişi adlandıran bir şəxs qadın namizədin üzərinə hücum çəkir. Onun seçki təbliğatına maniyyə törədir. Seçki qanunvericiliyin bir çox və bir neçə tələblərini qəsdən nümayişkaranə pozur. Bugün 65 saylı seçki dairəsindən namizəd olan Cünay Ağamalıya və seçicilərinə qarşı olan təxribat videosuna baxanda düşündüm ki, buna mən niyə görə susmalıyam? Mən bir jurnalist olaraq etiraz edirəmsə, cəmiyyətimiz də bu tip insanları linç eləməlidir. 2020-ci il parlament seçkilərində deputatlığa namizədliyini irəli sürmüş bir gənc olaraq mən seçki qanunvericiliyini, namizədin nizam-intizam qaydalarını diqqətlə oxumuş, bütün bəndlərinə əməl eləməyə çalışmışdım. 2024-cü il 1 sentyabr seçkilərində isə bununla neçənci namizəddir ki, qanuna zidd hərəkətlər etdiyini müşahidə edirəm və sadəcə təəssüflənirəm. Qeyd edeyim ki, qanunvericiliyə əsasən bir namizədin digər namizəd haqqında şər, böhtan xarakterli məlumat verməsi, onun qara piyarını təşkil etməsi qətə qadağan edilib. Bunu ona görə xatırlatmaq istəyirəm ki, Salyanda 65 saylı seçki dairəsindən namizədliyi qeydə alınmış Rəşad Dadaşovun yol verdiyi hərəkətlər qanun pozuntusudur. Cəmiyyət olaraq qanunu pozan hər bir şəxsə qarşı elə bir nümunə göstərməliyik ki, ətrafına 5-10 nəfər yığmağı bacarmayan başqa bir namizədin 350-400 nəfərlik tədbirinə həsəd aparıb, onun üzərindən öz təbliğatını aparmağa çalışıb gündəmə gəlmək istəyən bu tip rəzil insanlara bir dəfəlik dərs olsun. Dərs olsun ki, bir daha heç bir namizəd bu tip addım atmağa cəhd belə etməsin. Ümumiyyətlə, belə şəxslər seçkidə namizəd kimi iştirak edə bilməsinlər. Bəli,
Biz mətbuat olaraq, cəmiyyət olaraq bu qara güruha cavab verməliyik. Hər şeyi dövlətdən gözləmək lazım deyil. Azərbaycan dövləti cənab prezident İlham Əliyevin timsalında humanistik nümayiş etdirir. Biz isə bir vətəndaş olaraq vətəndaşı, qayası, çəpəri olmalı, bu şəxslərin qarşısına səs çəkməliyik. Seçki müqəddəslik simvoludur. Seçki ruhunu qəsdən bu cür adamlarla, nə bilim, seçkini baykot qərarları ilə öldürməyə çalışan siyasi ölülərə qarşı möhkəm iradə göstərməsək, bunlar qanqal toxumu kimi artmaqda davam edəcək. Bu mənim cəmiyyətə çağırışım, həyəcan təbliğimdə. Haşiyəyə çıxaraq xüsusilə qeyd eləmək istədiyim daha bir önəmli məsələ var. Tədbirdə iştirak edən şəhid Kamranın anası Arzu xanım bu şəxslərin qarşısına çıxıb onlara təxribata yol verməməyə çağırış edir, dəvət edir. Amma bayaq qeyd etdiyim kimi heç bir dəyərə sahib olmayan bu şəxsiyyət yoxsulları utanmadan şəhid anasını öz sosial media platformalarında təhqir etdirirlər. Yazıqlar olsun, lənət olsun sizə.